Amma ahirət itirəndə əksi belə deyir. Beşli itirətcən cəhənnəmdir. Belə deyir. Bu tam şəkildə. Elə bəs eləyir də bu. Beşli itirətcən cəhənnəmdir. İndi girək beşdə. Allah qismət eləsin. Sonra bir dənə sayaq. Beşdin yeməyin itirəndə əvəzində cəhənnəmin yeməyi nədir? Və la ta'amun illa min ghislin. Quran deyir ki, onların yeməyi çirkdir, çirk. Ghislin, yəni çirk. Yaxşı, oturursan, çörək yersən, bir də görürsən, məsələn, birinin ağzının suyu, məsələn, bir çıxan, ya burnunun suyu, axı, burada iyrənirsən, iştahın qaçır. Yaxşı, amma Quran deyir ghislin, verəcəklər kəsir, deyir, içmirəm, qələt edirsən, içəcəksən. Necə yəni içmirəm? Sənli idi bəyə. Hədir, içəcək, bütün dərisi yapışacaq bir-birinə. O dərinin altında nə qədər sümi var, ət var, hamısını o yandıracaq. Hələ Quranın bir ayəsində, mən indi ayə, surə yadımda deyir, deyir, yuxardan isti su, yandırıcı su yuxardan töküləcək üstünə. Su tökülüb başına dəyəndə, onun içərisi o cürə dediyimiz kimi yanacaq, məhv olacaq. Yursəlu əleykuma ya əleyhuma yursəlu ər-rəhmandadır əleyhuma şuvazun min narın və nuhasun fəlatən təsirən. Allah iraq eləsin. Deyir, başıza ay insanlar, ay cinlilər dəmirdən mis, ərinmiş dəmir mis töküləcək cəhənnəmdə. Fəlatən təsirən. Heç kimdə əleyhumadır. Əleykuma, hə. Yursəli əleykuma, başınızın üstündən töküləcək, fəlatən təsirən, heç kimdə sizə kömək olmayacaq. Bax, deyişdin, o səfalı yerini itirdin, yerinə bu gəldi. Başıva göydən misi əridib tökəcəklər. Bu, deyişdin, gül kimi əsələn müsəffa deyir, paç bal, paç su, paç süd. Hələ Kovsərlə işimiz yoxdur. Onlar olmayacaq, əvəzində qislin olacaq, əvəzində yandırıcı sular olacaq. La şəmsə fiha və la zəmhərira, o ki, Quran deyir, beşdə nə istidən, nə soyuqdan heç kim əziyyət çəkməyəcək. Amma Quran deyir ki, cəhənnəmdəkilər ölüm təmənnası eləyəcəklər. Ki, yox olaq, ölək, amma Allah onları öldürməyəcək. Hər əzab, hər dərd onları öldürəcək, Allah təzədən diriləcək o əzabı çəkməyə. O dünya ilə ahirətin əvəzi budur. Dünya itirsən, neçin? İmam Hüseyin əleyhissalam bunu istəyirdi zamanda başa salsın. İmam Hüseyin əleyhissalam bunu istəyirdi şuurlarda. İmam Hüseyin əleyhissalam istəmirdi bir nəfəri məsələn ilə danışa ağlada, elə bil ki, məsələn, bir xanəndə nəyisə bir şey oxudu, təsirləndi adam ağladı. Ya məsələn, adam sevincindən təsirləndi gözlə. İmam Hüseyin bu zirə istəmirdi ki, 5 dəqiqə. İmam Hüseyin əleyhissalam istəyirdi əqillərdə, şuurlarda, ondan sonra düşüncələrdə təsir qoysun, orada inqilab eləsin. Və necə də ki, elədi.